Əslində İbrahim Borçalı ilə toya getdik. Sonra başqa bir toy dəvəti gəldi. Qaldım toylara getdim. Sonra da pandemiya başladı. Qayıda bilmədim. 2 ay sonra Rusiyada toy başladı. Azərbaycanda isə olmurdu. Ona görə də qaldım Rusiyada. Və 4 ildən çoxdur ki, oradayım. Gündəmaz, axşamaza istinadən bildirir ki, bu sözləri müğənni Fədəyə Laçın həmin zar proqramında deyib. İfaçı uzun müddət Rusiyada yaşamasının səbəbini açıqlayıb. Fədəyə qardaşı ilə aralarında olan soyuq münasibətdən də söz açıb. Dalaşqan insan deyiləm, o mənim ögey qardaşımdır. Atamız bir, anamız ayrıdır. Haradasa görəndə salam verirəm. Küslü deyiləm. Müğənni əməkdar artist Könül Kərimovanın oğluma uzun saç qız axtarıram sözlərinə saçın nə fərqi var? Qızın daxili zəngin olsun. Ailə qurmaq üçün saç lazımdır. Reaksiyasını verib.